təqdim eləyən aləmə insanı müəllim. Təqdim eləyən aləmə insanı müəllim. Abad elədin hər yeri hər yanı müəllim. Bir ömrü çəkib zəhməti oldun buna sahi. Etdin necə alim, necə naldan müəllim. Sakitliyi təlim eləyərkən bizə hər gün, əxlaqa çəkərmiş demə vicdanı müəllim. Peyğəmbər Əkrəm dedi bir hərfi mənim üçün. Peyğəmbər Əkrəm dedi bir hərfi mənim üçün. Öyrət sənə xidmət edim hər anı müəllim. Keçdim bu həyatın sınağından dəfələrlə. Öyrətdi bütün müşkülə asanı müəllim. Sərf eylədi ömrün bizə çıxmış özü yaddan. Təlimlə tapıb dərdinə dərmanı müəllim. Vallah sözümün qüdrəti çatmır sizə tərif. Tapmır bu fərid yazmağa imkanı müəllim. Tapmır bu fərid yazmağa imkanı müəllim.